Mayın 6-sından 9-una dək Bolqarıstanda güləş üzrə Dünya Olimpiya Təsifat Turniri keçiriləcək. Tokyo Olimpiadasına lisenziya qazandıracaq sonuncu yarışda Yunan-Roma güləşi üzrə mübarizə son 2 gündə reallaşacaq. Baş məşqçi Aleksandr Tarakanov, böyük məşqçi Röyşən Bayramov və məşqçi Həsən Əliyev paytaxt Sofiyada 5 idmançıya bel bağlayacaq. Murad Məmmədov 60, Rəsul Çınayev 67 kilogramda qüvvəsini sınayacaq. Rafiq Hüseynovlar, Murad Lokyayev müvafiq olaraq 77 və 97 kilogram çəki dərəcəsində güləşəcək. Beka Kandelak isə ağırlığı 130 kilograma dey olan idmançılarla yarışacaq. Komandamız Bolqarıstana mayın 6-sında yollanacaq. Xatırladaq ki, buna dək güləşin bu növündə İslam Abbasov 87 kilogramda olimpiyadaya lisenziya qazanıb.